Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Nadir Qafarzadə Instagramda son paylaşdığı video gündəmə bomba kimi düşüb. Bir qaz xəbər verir ki, o mətbəxtdə bir xanımla görüntülərini paylaşaraq evli olduğunu bildirib. Təzə arvad budur. Əziz dostlar, həyat yoldaşımla tanış olun. Bizə xoşbəxtlik arzulayın. İnşallah ki, hər şey yaxşı olar. Həyatıma xoş gəldin. Gülüm, aşkım. Müğənni videoda xanımına bildirib. Nadirin bu sözlərinə isə izləyiciləri xoş qarşılamayıb. Əksəriyyəti isə zarafat olsa belə ayıbdır. Ailənizə qarşı hörmətsizlikdir kimi rəylər yazıblar. Xatırladaq ki, Nadir Qafarzadənin həyat yoldaşı Sevinç xanımdan iki oğlu var.